Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyində Dövlət Sosial Müdafiə Fondu Respublika üzrə noyabr ayının pensiya ödənişini yekunlaşdırıb. Bu barədə Dövlət Sosial Müdafiə Fondundan məlumat verilib. Noyabrın 7-sində Bakı və Sumqayıt şəhərləri, Abşin rayonunda, ötən gün isə ölkəmizin bölgələrində yaşayan şəxslərin noyabr ayı üzrə pensiyaları, habelə güzəşli şərtlərlə təyin edilmiş pensiyalar ödənilib. Vətəndaşlar pensiyalarını bank kartları vasitəsilə müvafiq bankların bankomatlarından əldə edə bilərlər. Əlavə olaraq vurğulayaq ki, bu ay üçün sosial müavinətlər isə qrafika uyğun olaraq ödənişləri həyata keçiriləcək. Bir daha nəzərinizə çatdırırıq ki, vaxtı bitmiş bank kartları avtomatik olaraq 10 il müddətini uzadılmışdır. Yalnız kart itirildikdə, zədələndikdə və ya başqa səbəbdən istifadəyə yararsız olduqda, həmçinin vaxtı bitmiş bank kartını ölkə xaricində istifadə etmək istədikdə, müvafiq bankın istənilən filialına yaxınlaşaraq yeni kart əldə edə bilərsiniz. Dövlət sektorunda həyatın yığım sığortası üzrə vergi və sığorta güzəştləri 1 yanvardan ləğv olunur. Həyatın yığım sığortası sayəsində vergi və sosial sığorta ilə bağlı güzəştlərin, yəni 3 ildən az olmayan müddətdə bağlanan müqavilə ilə həyatın yığım sığortası və pensiya sığortası üzrə işə götürənin sığorta olunanın vergiyə cəlb olunan gəlirlərinin 50%-dən çox olmayan hissəsindən Azərbaycan Respublikasının sığortaçılarına ödədikləri sığorta haqlarının gəlir vergisindən və məcburi dövlət sosial sığorta haqqından azad olması ilə bağlı güzəştlərin dövlət sektoruna münasibətdə 1 yanvar 2025-ci il tarixindən tətbiqinin ləğvi təklif olunur. Bu, sosial sığorta haqqında qanuna təklif olunan dəyişiklik təklifini tapıb. Beləliklə, dövlət sektoruna münasibətdə həyatın yığım sığortası sayəsində vergi və sosial sığortası ilə bağlı güzəştlərin 2025-ci il 1 yanvar tarixindən sonra bağlanılmış müqavilələrin münasibətdə məhdudlaşdırılması nəzərdə tutulur. Bununla yanaşı, layihədə davam edən həyatın yığım sığortası üzrə sığorta müqavilələrinə münasibətdə keçid dövrü üzrə qeyd edilən müddəanın tətbiq edilməməsi nəzərdə tutulur. Belə ki, dövlət sektoruna aid edilən vergi ödəyicilərinə münasibətdə 2025-ci il yanvarın 1-nədək 3 ildən az olmayan müddətdə bağlanılmış və həmin tarixədək 3 ili tamam olmamış həyatın yığım sığortası və pensiya sığortası müqavilələri üzrə 2025-ci il yanvarın 1-nədək qüvvədə olan sosial sığorta güzəşti həmin müqavilələr bağlandığı tarixdən 3 il ərzində ödənilən sığorta haqlarına tətbiq ediləcək. Həmçinin 3 illik müddəti tamam olmuş həyatın yığım sığortası və pensiya sığortası müqavilələri üzrə sosial sığorta güzəştinin 2025-ci il yanvarın 1-nədək ödənilən sığorta haqlarına tətbiqi nəzərdə tutulur. Belə ki, 2025-ci il yanvarın 1-nədək 3 ildən az olmayan müddətə bağlanmış və həmin tarixədək 3 illik müddəti tamam olmuş həyatın yığım sığortası və pensiya sığortası müqavilələri üzrə 2025-ci il yanvarın 1-nədək qüvvədə olan sosial sığorta güzəşti yalnız 2025-ci il yanvarın 1-nədək ödənilən sığorta haqlarına tətbiq ediləcək. Qanunun qəbulu ilə sığorta edənlər tərəfindən hesabatların təqdim edilməsi prosesində təcrübədə yaranmış uyğunsuzluqlar aradan qaldırılacaq, sığorta edənlərin fəaliyyətinin müvəqqəti dayandırılması, habelə sığorta edən hüquqi şəxsin ləğv edilməsi yaxud fiziki şəxsin fəaliyyətinə xitam verilməsi zamanı hesabatın təqdim edilməsi vaxtı tənzimlənəcək. Həyatım yığım sığortası sahəsində vergi və sosial sığorta ilə bağlı güzəştlərin dövlət sektoruna münasibətdə ləğvi nəticəsində dövlət büdcəsinin və dövlət sosial müdafiə fondunun gəlirlərinin artacağı proqnozlaşdırılır. Ölkəmizdə 2019-cu ildə müharibə veteranlarına Azərbaycan Respublikası Prezidentinin təqaüdü təsis edilib və onun aylıq məbləği 80 manat müəyyən olunub. Bu günlərdə Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev müharibə veteranlarına verilən təqaüdün artırılıb-artırılmayacağı ilə bağlı məsələyə aydınlıq gətirib. Jurnalistlərə açıqlamasında nazir deyib ki, hazırda sosial paket müzakirə mərhələsindədir. Qarabağ müharibəsi iştirakçılarının müavinətinin artırılması mümkündürmü? Ölkəmizin iqtisadi vəziyyətini nəzərə alaraq bu proses ən qısa zamanda reallaşa bilərmi? Mövzu ilə bağlı Real Partiyasının sədri, iqtisadçı ekspert Natiq Cəfərli referans nöqtəzə açıqlamasında bildirib ki, Qarabağ qazilərinin, müharibə veteranlarının aylıq müavinətləri artıq uzun müddətdir ki, müzakirə obyektidir. Həqiqətən də bir çox hallarda 80 manatlıq ödəniş insanları qan etmir. Natiq Cəfərli onu da bildirib ki, Maliyyə Nazirliyinin 2025-ci il üçün təqdim etdiyi büdcə paketində müəyyən sosial artımlar nəzərdə tutulub. Eyni zamanda müavinətlərin və təqaüdlərin artırılması ilə bağlı prezidentin də tapşırıqları var.
Çox güman ki, dekabrda büdcə parlamentdə müzakirəyə çıxarılacaq. Yalnız bu zaman büdcədən maliyyə ayrılmaları ilə müavinətlərin artımı gözlənilir. Bununla belə, iqtisadçı ekspert onu da deyib ki, hazırki vəziyyətdə 80 manatlıq ödənişlərin birdən-birə kəskin şəkildə artırılması real görünmür. Konkret olaraq bu ödənişlərlə bağlı 25% artım ola bilər. Bu isə 100 manat məbləği deməkdir. Təbii ki, bu məbləğin daha artıq olması da yaxşı olardı. Hazırda parlamentlərdə görünən vəziyyət ondan ibarətdir ki, təqribən müavinətlərin və təqaüdlərin 25% dərəcəsində artırılması planlaşdırılır deyə Natiq Cəfərli qeyd edib. Prezident İlham Əliyev Azərbaycan vətəndaşlarının 2025-ci il yanvarın 1-dən 30-una dək müddətli həqiqi hərbi xidmətə çağırılması və müddətli həqiqi hərbi xidmət hərbi qulluqçularının ehtiyata buraxılması haqqında sərəncam imzalayıb. 2007-ci ildə doğulmuş və çağırış gününə dək 18 yaşı tamam olmuş, habelə 1990-2006-cı illərdə doğulmuş, yaşı 35-ədək olan Azərbaycan Respublikasının Silahlı Qüvvələrində müddətli həqiqi hərbi xidmət keçməmiş, müddətli həqiqi hərbi xidmətə çağırışdan möhlət hüququ olmayan və ya müddətli həqiqi hərbi xidmətə çağırışdan azad edilməmiş Azərbaycan Respublikası vətəndaşları 2025-ci il yanvarın 1-dən 30-una dək müddətli həqiqi hərbi xidmətə çağırılacaqlar. Həmçinin hərbi vəzifə və hərbi xidmət haqqında qanunun 38.1.1-ci maddəsində nəzərdə tutulmuş xidmət müddətini keçmiş müddətli həqiqi hərbi xidmət hərbi qulluqçuları 2025-ci il yanvarın 1-dən 30-una dək ehtiyata buraxılacaqlar. Bu ilin oktyabr ayının əvvəlinə olan məlumata görə Azərbaycanda 1.098.531 nəfər pensiyacı olub. Publika.az açıqlanan rəsmi statistikaya istinadən xəbər verir ki, pensiyacılara təyin olunan pensiyanın orta aylıq məbləği 493 manat 88 qəpik təşkil edib. Məlumat üçün bildirək ki, pensiyacıların 35,1% və ya 385.505 nəfəri paytaxt Bakıda qeydiyyatda olublar və onların orta aylıq pensiya məbləği 675 manat 7 qəpik olub. Ən az pensiyacı sayı Xocavənd rayonunda qeyd alınıb. Bu rayonda 900 pensiyacı olub, Xankəndi şəhəri və Ağdərə rayonlarında isə pensiyacı olmayıb. Bakıdan sonra ən yüksək pensiya Naxçıvan Muxtar Respublikasında verilir. Naxçıvanda orta aylıq pensiya məbləği 450 manat 21 qəpik olub. Ən aşağı pensiya məbləği isə Xocalı rayonda qeyd alınıb. Bu rayonda orta aylıq pensiya məbləği 371 manat 78 qəpik olub. Onda bildirək ki, Azərbaycanda 11 şəhər və rayonda pensiya məbləği 400 manatdan yüksək, 2 rayonda isə 380 manatdan aşağı olub. Digər şəhər və rayonlarda isə pensiya məbləği 380-400 manat arasında dəyişib. Bir neçə gün davam edən mülayim hava şəraitindən sonra noyabrın 25-i Azərbaycanın qərb rayonlarından başlayaraq 27-si gündüzədək hava şəraitinin dəyişəcəyi, qeyri-sabit keçəcəyi, bəzi yerlərdə fasillərlə yağıntılı olacağı gözlənilir. Milli hidrometeorologiya xidmətindən verilən məlumata görə ayrı-ayrı yerlərdə leysan xarakterli intensiv olacağı, dağlıq və dağətəyi rayonlarda qar yağacağı ehtimalı var. Əsasən Naxçıvan Muxtar Respublikası, Qarabağ və Şərqi Zəngəzur, Qazax, Gəncə, Balakən, Şəki, Mərkəzi Aran, Quba, Qusar, Dağlıq Şirvanda. Çaylarda sulluğun artacağı Böyük və Kiçik Qafqazın, Lənkəran Astara bölgəsinin bəzi çaylarından qısa müddətli daşqın və sel keçəcəyi ehtimalı var. Havanın temperaturu ötən günlərlə müqayisədə tədricən 4-8 dərəcə aşağı inəcək. Bakı və Abşeron yarımadasında noyabrın 25-i axşamdan 26-sı səhərədək ara bir yağış yağacağı gözlənilir. Yarımadanın bəzi yerlərində leysan xarakterli olacağı, şimşək çağacağı ehtimalı var. Havanın temperaturu ötən günlərlə müqayisədə tədricən 4-6 dərəcə aşağı inəcək.